Nə danışmaq? Bir gün biz oturmuşuq Ləkki qəsəbəsində, Tənzilə xanımın evində, onun oğlu Ceyhun Məmmədov, şəhidimiz. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Bu gün onun doğum günüdür. Onun üçün də bir oğluna xeyrət verir. Biz oturmuşuq burada. Ceyhun barədə mən çox şey deyə bilərəm ki, Ceyhun mənlə 3 ay bir yerdə olubdu. 3 ay bir yerdə olubdu. Bu çox Ceyhun ürəkli, çox ciyarlı bir oğlan idi. Qrantamyoşik idi. Bir dəfə Ağdərə döyüşündə Dramlov çıldıran idi, umutmuşan, ağır döyüşlərində biz ayrı-ayrı yerlərdik. O şimdi ermənilər bizdən, məsələn, texnika barədə, silah barədə güclü idi. Bizim silahlarımız az idi. Bu Ceyhun bir dənə 4 nəfər, 5 nəfər uşağı, uşaqla bir dəstəni mühasirədən çıxardı. Bunlar atış-atışa, o biri dəstə, məsələn, mühasirədən çıxıbdı. Ermənilər bunu snayperinə vurubdu. Bunlar göyçəli uşaqlarından bir yerdə şəhid olubdu. Sonradan bizimkilər, məsələn, çəkilə-çəkilə bunların meydini gətirə bilməyib. Ağdərənin Umutlu kəndində bir evin dalında 4 nəfəri basdırıbdı. Sonradan Ağdərə alınan momentdə həmin göyçaylılar da gəldi, biz onları tanıyırdıq ki, Ləkkinin də bir nəfəri var. Sonradan 4 nəfəri salafana püşürmüş vəziyyətdə kəpənə, öyün dalına çıxarıb, gətirib şəhid kimi basdırdılar. Yəni bunu dediyim budur ki, yəni bu oğlan çox ürəkli, mərd, cəsur bir oğlan idi, qorxu bilmirdi. Allah rəhmət eləsin. Allah yerini, məkanını cənnət eləsin, heç vaxt yaddan çıxmaz. Yəni qardaşımızdır. Rəhmətə getsə də ürəyimizdir. Ləkki qəsəbəsində yaşadığı o kişi Ləkki qəsəbəsinin pambıq zavodu onun adına gedir. Onun adına gedir. Şəhid Ceyhun Məmmədovun adına. Çox da bütün Ləkki qəsəbəsi onunla fəxr eləyir. Cəsur bir oğlan şəhid olduğuna görə. Allah rəhmət eləsin. Allah rəhmət. Dostları, yoldaşları mən o zaten her zaman yad edirlər. Bugünkü gündə mənə tək qoymayıblar. Məzarlığa da bir yerdə gedib gəlmişik. Allah hamısına can sağlığı versin. Vətənimiz sağ olsun. Belə oğulları olan Azərbaycan həmişə yüksəklərdə olacaq. Qürur duyuram həm vətənimlə, həm belə evlatlarımızla. Bu Azərbaycanın bayrağı həmişə yüksək olsun. Lakin Azərbaycan heç vaxt yenilməyəcək. Azərbaycanın bayrağı heç vaxt inməyəcək. Belə oğulların sayəsində. Mən də payıma düşən bu olubdur. Mən də yenə bir anayam. Ağrısam da, acısam da yenə qürur duyuram. Başımız dikdir, Allaha şükürlər olsun. Vətənimiz sağ olsun, Azərbaycanımız sağ olsun. Belə oğlanlarımız sağ olsun. Hamımıza Allah can sağlığı versin.